Herkese salam Triginta, Septim kanalında Ragnarok seriyasına devam edirik. Bəli, mən Septim, oyun seriyasının sponsoru Kral Games. Rəylərdə var linklər, PlayStation oyunları almaq istəyən varsa kimlər. Yo, qafya, yo. Monitora tüpürdüm. Yenə bir şey coşdum. Bizsə davam eləyək. Axırıncı dəfə Odin'in peçini odun qoyduq, maskasını uğradıq. Son moment Thor bizə vurmaq istəyəndə biz də qaçdıq. Qaçan vaxta gəldi heç nə. Maska bizdə Odin peçin içində, daha doğrusu Odin'in peçində. Hazır olunca Sindir'in evinə dön. Başa düşmədim. Bu nədir belə? Aha, arda tapışırıq var. Niflheim. Bəlkə elə Niflheim'də, ayda mən buralara nətər gedim? Mən buralara getmək istəyirəm axı. Yoxdur burada. Niyə şey yoxdur? Cinnətkar məzarı. Gedə bilmirik. Nə mənası var? Muspelheim'də biraz gəzə bilərik. Muspelheim'də burada bir iki dənə eləmədiyimiz tapşırıq var. Onu eləyə bilərik. Nəysə, əslində hazırıq da. Sindirin evinə getməyə hazırıq. Getdik. Muspelheim falan sonra gəzərik. Dava, getdik. Məncə ən güclü zirehi götürmüşük. Bir dənə qalır cinnətkarı öldürmək sonuncunu. Döndüm millət. O, işə yaramış. Başardın. Çürü gətirəcəyim. Kalmaya hazırsan. Bana anahtar sağ salim döner demedim mi? Çekilə dokundun diye mi? Gücə büyüsü çok anlamsız. Değil mi ya? Nəsə şey deyirlər. Yine bir arasında bana köpek havlanmasından zırh yapmıştı. Hala ağlım almaz. Yaxşısan deyir. Bir şeyim yok. Harada bu. Umarım bu şeyi bulmuşsun. Ne gösterdi peki bəs? Fırsatım olmadı hiç. Heimdall'ı öğrendiler. Kaçmak zorunda kaldım. En azından Odin'de kalmadı. Ama en azından Odin'de kalmadı. Ama maskadan bir cevap almazsak tek yaptığın Odin'in en büyük hazinesini çalma olur. Üstelik baban onun en sadık müttefiqini öldürdü. Hiçbirimiz güvende değilik. Burada belə. Başka seçimimiz yoxdur. Sürtür bulacağız, Jajolunu üfləyib Odin'e cəzasını verəcəyiz. Həmən. Asgard'daki hər kəsi kül edib buna nəfsi müdafiə mi edəcəksin? Nəsəl bir planınız yoxdur hamının başına sısmayan, bariz bir plan nəmdənə? Bunu kollamaq üçün Odin'e gerek yox. Asgard'a sızıb kendimiz yapabiliriz. Burnunun dibində. Bu savaş kehanetini ortadan kaldırmak için gereken bilgiyi ediniriz. Affedersiniz ama tek sorun Asgard'a giriş yolunun olmamasıdır. Koca boruları var ama değil mi? Mavi götümü yedir. Ne? Sadece bir düşünün. Ne deyir bu? Türün planını düşün. Tür deyir ki, Asgard'a sızaq. Odin'in burnunun altında o yarıq yoxdur havada olan. Maskanı istifadə edib o yarığa baxaq, sirri tapaq. Neyse, dayan, nə düşünürsən? Gözlə, mən düşünürəm ki, zirih almaq vaxtıdır. Daha doğrusu zirihi gücləndirmək. Dayan, bu yox. Zırh, göğüş zırhı. Bunu gücləndirə bilmirik. Ayda, bunu da eləyə bilmirik. Bilək zırhı. Bəlkə bunu götürək. Gözləndirək. Bunu da eləyə bilirik, bunu da eləyə bilirik. Gəlin belə eləyək. Kapat, bunu da götür. Əjdərha pəncəsi. Qəşək, nəsə heç nə, qoy qollarımızı gözləndir yazının. 9-cu səviyyə oldu, bel zırxı bəs. Əjdərha pulu kuşak. Bir dənə burada çatmır, bak kutsal... Kutsal kül şeydə alırsan, Muspelheim'de dalaşırsan verir. Cinnətkar. Deməli, mən biraz internetdə araşdırdım. Ən yaxşı zirək kombinasiyalarından biri. Bu zirəklə, bunun biləkləri, bir də cinnətkarın şeyi, belində taxdığımız. Amma mən full cinnətkarın setini istəyirəm. Full set, sonuncu qollar, yəni qollar. Qollar Niflheim'dəki cinnətkardadır. Onu öldürməmiş şey eləyə bilmərik. Bütün seti tamamlaya bilmərik. O biləkləri alım. Baxım, xoşuma gəlsə onları geyinəcəm, xoşuma gəlməsə elə bu əlimdəkiləri saxlayacağım, elə bunlarla döyüşəcəm. Çünki bu qalxan hasar verir, pis hasar vermir də, babat hasar verir. Nəsə, bu deyir ki, gedək Odin yanına sızaq,
istifadə eləyir oradakı bilgini. Freya da deyir ki, davay gedək sürçürü tapaq, az qarının içinə pox qoyaq. Vay be, maskədən cidden qadim bir büyü yayılır. Kim yapmış bunu? Qadim bir büyü var burada, kimsə bilmir. Amma yaratılışın tüm bu maskə ved etdiyi cavablar. Tək bildiyim, kəstirmədən hep bir bədəli vardı, deyir. Atreus, sən də duruyordun, nə düşünürsən? Məncə bu bir fırsatdır. Ən kötüsü əlimizdə Odinə qarşı bir koz olur. Kozur. Aradığımız cavabları alırsaq da kendi yolumuzu dizə biliriz. Kimsənin ölməsi gerekmez. Harika, Asgard'a girdik mi tamamdır. Gülürləri hələ. Asgard'a nətər girəcəyəmək. Biliyorum, hepiniz yük oldum, hepinizə. Beni kurtarıb kurtaracağına pişman. Diana, yine Diana. Mənə dedilər ki, səs və alt yazılar. Burada alt yazıların... Alt yazı rengi. Aba görsünüz, rengli ola bilər. Yeşil. Dəymirik gözlə. Yazın dəymirik. Karakter adı yazırıq. Ha. Karakter rəngləri. Aba bu söhbət. Gəlin belə eləyək. Gəlin rəngi qoyaq. Sar rəngi. Karakterin adı ayrıca görünsün. İç yazılar nədir? Su donar. Yo, su donmağı səslərini indirəm. Yön göstərici. Yön göstərici nədir? Yön göstərgələri. A. Boyutu biraz ölçüsünü artıra bilərdi. Demə, məndən istədilər ki, biraz ölçüsü böyük yox. Mənə dedilər ki, biraz artırım alt yazını. Çox yekə olsa saxlayacağım. Boş. Alt yazı heç plan. Oha, yox. Belə eləməyək. Ha, bulanıqlığı da eləyə bilirlər. Qəşəng. Bulanıq qəşəng söhbətdir. Sinyal səsləri yox. Lazım deyil. Diyaloqları ortala. Mono səs. Səs gücləndirmə. Beni kurtarıp kurtaracağına pişman oldunuz deyir. Mən də oldum ama artık her şey anladım. Ayda çok yekədi alt yazı uşaqlar. Məncə çok yekə oldu. Sizden növbəti böyle ama yüce gezdi. Çok var sayılan. Qoy qalsın var sayılan. Her şey başa düşürəm deyir. Bu mənim yolum. Amazon budur deyir mənim. Son kəs mızrağımı kuşanıb. Bizi Asgard'a götürəcəm. Aha, deyir mənim məqsədim, hədəfim, pardon mu, Adam Asgard'a, deyir yəni mənim həyatda məqsədim budur yəni, sizi Asgard'a aparmaq. Pardon da, Madam Asgard'a yol bilirdim, bu vələd bunca zəhməti niyə çəkdi bəs? Bu, qayət yerində bir soru qardaşım, bilib də sustun, hepimizi öldürtdəcəkdən, ayrıca Loki kaderini bulması için zaman lazım idi. İşte. Tüm yollar buna çıxır. İçeri girə bilsək Odin'in peşinə düşərəm. Nasıl istəyərsən, saxlamayacağım. İkisini də yapar biləriz. Aynen qardaşım. Maska bizə çıxış sunmasa belə Odin'dən öndə oluruz. Mənə də uyğundur. Hadi o zaman, amma çabuk olalım ki gəldiyimizi görməsin. Sürprizlərdən nifrət eləyər. Sevmir sürprizləri. Ağır ol, selvi boylum, nə deyir? Asgard'a giden bu yeni yolun ayrıntılarını istəyirəm. Tökül. Qədim bir yoldu. Buradan çata bilməzsən. Bəs nereden? Eşyalarımı toplayıp göstereceğim. Eşyan yok da axı. Ayrıca maske ile hara? O şey çocuğa ait. Hakkı ile aldı. Sən kırıktır bir çorbadan başka ne yaptın? Suptan başka ne eləmişsən? Brock, sorun yok. Ne tər yok? Öyle bir var ki, mən bundan acayip qıcıqlandım deyir. Həm sənə niyə Loki deyir? Adı o deyil, bilirsən axı. Hey! Sənə deyir. Sən sussan ama artıq. Nə? Nə baş verdi? Brock, Odin! Çocuğu bırak da çıx karşıma. Qardaşına söylə, maskeye versin anlaşalım. Fırdama. Freya ölürsə. Sakin. Planın parçası değildi ama ölürsə. Heimdall'a sayarız deyir. Məncə karlı bile çıxarsınız. Səni qəbərdəcəm. Al sana plan. Səni tekrar vakit geçir. Səninlə vakit geçirmek tekrar zor idi. Freya lütfen iki işi aynı anda yapamazsın Frigg. Hey. Sən də kıpırdama. Sonra peşman olursan bax.
Pişmanlığım yox, amma səni öldürsəm zərrə üzülməm. Dayanamı çur. Oğlumu bırax, lafımı kilətməyin. İki dəfə dedizdirməyin mənə sözü. Maskeyi verin. Həmən. Cındır Odin. Çür deyilmiş, Odin imiş indiyə nə qədər burada duran. Oh, oho, qəşək. Atreus, Atreus. Yazıq oldu evlad. Qalibə tək yol savaş. Götürdüyüm maskanı. Necə bazardı? Lütfən qurtar onu, nə olursun. Ha, belə olmaz. Ölmə, Brock, bəlkə dönərsəm. Bəlkə gölə dönərsəm, bırax. Nə yapdığını bilirəm. Bilir də, yəni ki, keçmiş şeydən göldən ruhunu qaytarıb. Səni aff etdim, amma yetər. Bağışladım səni, amma eləmədi bir də yəni. Bırax artıq. Ayda! Brock! Pay, bля. Ya oyun baga çıxdı yoxsa yox aldılar? Ay yox, bunların gücü də axı bu. Yox olmaq. İstədikləri vaxt itə bilirlər gözdən. Yox! Dayan, mən başım qatıq oldu deyən lap başdan. Bu çur Odin imiş. Lap başdan. Uyda, cındıra bax hə. Ay, ağır söyüşlər söyərdim. Prosta sonra tapıb bunu montajda cildətmək var deyə içimdən söyürəm. No, siz başa düşdünüz də, yəni P ilə başlayan sözlər hamısı, G ilə başlayan sözlər. Hamınız başa düşürsünüz də. Məsələn, düş stoldan yer get həyəcanlı momentdə. Lap başdan tür deyilmiş bu. Mən də deyirəm, hə, tür savaş tanrısı əlinə heç silah almaq istəmir. Silah almaqdan qorxur. Deməli, türün gücləri bunda yox imiş ki, bu qorxurmuş bundan hamısını eləməkdən. Nəsə bir sə... Ya buna görə Odin, Odin, cırıq Odin imiş deyə orada. Sıç oğlu sıç Odin imiş deməli oradakı başdan lap başdan ki, istifadə eləmirmiş tür güclərini. Xiyara bax, özə deyir ki, gedək Asqarda Odinin xəbəri olmayacaq, maskanı gedək işlədək. Elə lap başdan plan buymuş da. Gör, aralarını lap əvvəldən nətər sızıbsa. Hələ Freya deyir ki, səndən vaxt keçirmək zor idi. Brock öldürdü cırıq. Brock hiss eləyirdi onu. Hiss eləyirdi ki, nəsə cındırıq var ortada, ən başından bəri mi? Soxdu sənə uşaq. Amma Kratos zor aldı maskana, Odinin peçində qaldı. Nə Brock öldürdü də. Şimdi nə yapıyoruz? Şimdi... Odin və yolumuza çıxan hər kəsi öldürürük. Atreus. Dedi sənin günahın deyildi. Gəl. Nə? Hara? Önəmi yoxdur. Hara gedirsiniz? Odunun peçinə odun qoymağa. 10 dənə xahiş edirəm. Aa! Artıq bitdi. Nə bitdi? Verdi onu. Bir şey ara girdin sən. Nəhlət şeytana. Pişik kabelin altına gir, yenə kompüterin altına girməyə. Dayan, hara gedirik? Önəmi yoxdur nədir? Vso, burada qutarır, maskanı da buna verdi. Kratosun beyni çöndü day. Sırtını dönəməzsin, Kratos. Odin bizdən başqası durduramaz Odini. Sənə ehtiyacımız var. Epik idi ha, Kratosun maskanı saxlamağı. Git. Git nədə hala? Git, git. Nəysə. Bəlkə qaydaq. Çönmək olmur, arxanı fırlamaq da olmur. Kratosun beyni çönüb. Çoxdan da belə çönməmişdi beyni. Baba, hara gedirik?
Evə. Hansı evə? Köçmə variantı deyil Misirəzada. Buna da bak. Ara getdik. Midgarda. Məgər köçmə variant deyil yəni. Durub çıxıb geçsən. Misirəzada nə bilim. Baba acaba? Ava getmək istəyirəm. Gedərik. Ayda yüzündəki kədəri bax. Ağlamaq istəyir az qalı. Üzü çox kədərlidir uşağın. Ürəyim ağırdı, ona bax, hiss edirəm üzündəki ağır. Brok öldü ya. Söyüşün bir qəpdə. Mənim əvəzim o söyürdü həmişə videolarda. Mən də onu tərcümə edirdim söyüş. Türk söyüşləri öyrənirdim yeni. Nə avlayırıq? Geyik. Hansı tərəfə gedir evlat? Geyin olduğu tərəfə. Bir təsəlli başladı. Bu lampalar kim qoyub bura? Biz? Atreus ilə avlan. Zor deyə bu canavarlarım ha. Hə, nə oldu? Amıq, özündəsən. Bəlkə qapını deyir aç. Gözləyir açım. Yox. Bəs nə? Nəsə işarə çıxdı yoxsa? Hə, də nə oldu bə? Bununla minmirik, gedirik. Xiyarsan, sən məni dolamısan, sən. Və bura nə gətirdin məni? Açılmır axı qapı, mən oradan ara gedim. Buradan açılmır qapı. Hə? Hə? Gətirdim bura, tutaq ki, sonra. Nə arəm indi burdan sonra? Yo, arxamca gedir. Bəs mən o bir tərəfə niyə gedirdim onda? Yo, Atreus o tərəfə qaçdı deyə mən onun arxasıyla qaçdım. Burası o tərəfə getməliyəm. Mənə evdən tam başqa istiqamət göstərir. O tərəfə də keçid yoxdur. Belə missiya vermək olur, göstər dənə hara getmək lazımdır. Temaya bağlı. Heç nə yoxdur. Qabağı göstərir də getməyinə. Haradan gedim bəs? A, qabaqdan keçid var, eləmi hala? Demək ki, qabaqdan keçid. Fikir vermədim sizdə. Fikir verməmişdim, sorry, mənim loxluğum idi. Nədə bu? Yuxarı vahşi orman. Burada olmamışaq heç. Onlara haqqında danışmaq istəyən olanlar haqqında. Deyəsən bir şey işitdim. Bu tərəfdən. Uşaq özünə bir sürə ilişmə deyir uşağı prostı. Bir müddət ilişmə. İşdə izlər. Şu tərəfə gedirlər. Gözdə o tərəfdə sandıq var. Uşaq kədərədir, mən sandıq axtarım. Nəsə ki. Ayda, çox nə bilmi. Mən hiss edirdim, nəsə çürdən itoğluq var. Atreus, şiddət insanı dəyişdirir. İtkisini hiss etmək zəiflik deyildir. Hamısı hiss edirik. Doğru yoldayıq. Şuradakı dallara kırılmış, hadi. Ooo, fikir ver, yadınızda birinci oyunda biz onu ova aparırdıq, indi o bizi aparır. Gözümün önündə getmir. Gözümün önündə, bıçaq, Brok, Sindri'nin üzü. Nətədə Brok öldü, ala inana bilmirəm iyi. Oğul. Orada. Birdən gözləyəm, orada sandıq var. Gözlə gəlirəm, birdən baxım, sandıq var ya, yox. Açmışam ki, buradakı sandığı, nə baxca. Oğul, başa düşürəm, kədərlisən, o sandıq-sandıqdır da, yəni. Kimdir buralara bir də qayda?
Ha, bunu görmüştüm elə bildə əvvəl. Yani öz eləyəcə şahın, göz də eləmə, eləmə. Kratos eləmə, özü. Diriyəsək yuxarı. Hızdan öncə isabət. Bir udara, davay Papadanya. L2 Gözlə. Dayan, niyə? Nə oldu? Niyə? Nə yaptın? Qaçıraq işdə. Biz də qaçırıq. Başa düşmürəm. Bir heyvan yaralanırsa qanaması durmalıdır. Yoxsa ölür. Biz də yaralandıq. Bu da. Bizim avuntumuz. Ha, nə demək istəyir yəni bu? Ha, yəni vaxtında özünə gəlməlisən də, o eləməklə, ovlamaqla deyil, mənim suçumdur. Yox! Bizim suçumuzdur. Yox! Yox! Sən günahın deyil. Sindri'ni tapmalıyıq. Yerini bilirəm deyəsən. Apar məni ora. Göstər. Zirehimiz babatda. Zirehimiz babat. Sindri'yi bul. Qızakla mı geçsək? Ona deyəcəklərimi düşünməliyəm deyir. Əlbəttə. Neyse, teleport almağa imkan vermir deyir. İmini sürək itləri. Yaxşı. Hə. Baxdığım hər yer hatalarımı xatırladır. Hə, burada öldürmüşdü yaxı ananı, ana ayı. Yaptıqların bədəli olur. Bizə hatırlatması ceza deyil. Elə gəlir amma... Oyda, bu nə bölüm da? Brok heyəb. Keşke mən hepimiz uyutan bir aldatmacayım. Keşkeler yoxdur deyir, nəysə deyir. Baban düz deyir. Bəzi şeylər tanrıların bile kontrolündə deyil. Nəysə deyir, keşkelerlə danışma da yani. Ne olub? Svanas, peki. Gəlin görüm. Gəlin. Bir dənə kam deyən kim gördü, nətər gəldi hamısı. Ha, get qapılarını aç, davay. Aç qapını. Hazırsan min deyir. Minməyinə minimi dayan. Açsa qapınamıq. Ya mən gəlib açmalıyam qapını sənə, hə? Sən amıqsan? Are you amıq? Bu aradara getməliyik. Aha. Açdım. Svanna və Speki. Maraqlı. Yaxşı özünü turşutma. Çirun tapınağı gedəcəyimiz yer ora. Bə Çurun özü hanı bə yaxşı. Çurun özü hanı? O, əgər o cındır Odin idisə, Çurun özü hanı demək Çuru tam başqa adam olmuş Çur. Mimir, Brok'u geri gətirə bilir miyiz? Sindri bir kəz yapmışdı. Bəlkə təkrar yapmanın yolunu taparıq. Nə yazık ki, yox, bala. Bir ruh figlə sana yanı yönü kayb etdiyində Brok'un bədənini tərk etməsi kimi ruhlar gölünə ulaşamaz. O ölməklə qalmadı, öbür tarafdan da məhrum qaldı.
Geri gətirəcək bir şey yox. Təməlli getdi. Atreus, yapa biləcəyimiz bir şey olsaydı yeminlə yapardıq. Ay da, biz ruhu, daha doğrusu Sindir ruhu bir dəfən qaytarıb deyə göllərdə, göldən, ruhlar gölündən ikinci dəfə qaytarmaq olmur. Yəni, o bir dünyadan da öldü getdi. Yəni, nətər? Yəni, ölümdən sonraki dünyadan da məhrum oldu bir növ Brock indi ölməklə. Sindirin şeyinə görə. Bilirəm, umut etməm savaqlıq idi, deyir. Ağılsızlıq idi, deyir, ümid eləməyim. Bir şey nəyə dağdır yenə? Yəni, yoxlayamıyorum, bir şey nəyə dağdır. Ha, yenə ayaqqabıları dağdır, heç bir şey, qəşək. Bu dəfə yox, şey var, inkişaf var. Daistolaza da çıxmır, indi ayaqqabıları dağdır. Baxmaq lazımdır, bəlkə ayaqqabının içində sürpriz zadı qoyub azıqdan. İndi belə çıxır ki... Broku gətirməyin bir yolu yoxdur. Çünki ruhu o dünyadan da məhrum olub, bu dünyadan da. Yəni bir dəfəlik getdi. Gölün su dolu halını özlədim, deyir. Şu an içimdən bir texnəyə atlayıb uzaqlaşmaq gəlir hər şeydən. Atalarından uzaqlaşa bilməzsən, deyir. Unutman imkansızdır. Yoxlamışam. Evet, nərəyə getsən də həm arxanca gəlirlər. Nə, hara gedin belə? Gedəcəksən də bir yönün olmalı. Ha, mənə oyun arxa tərəfdən kruq vurmağa icazə vermir, ancaq burayla. Bu nədir bu arada? Bu nədir? Ha, ilandır bu. Yormugantdır bu. Ala, Yormugant! Buna bax! Yatır Yormugant, yarısı dənizin altında, ona bax. Demək məlum oldu da bizim o həmən ilan Jotunheimdəki. Bu Yormugantın balacalığıdır. Yəni zamanda geri düşür də, sonra torna dalvada. Uy da, mənə maraqlı deyə o səhnəni görmək. Körpünün sonundakı asansör hələ də işləyir deyir, oradan tapınağa çıxarız deyir. Ha, itlər də, canavarları da burada qoyaq. Gəl, gəl. Oh, çox quruz bölümdür, aşağılar, quruz. Brokun şərəfinə bir siqaret yandırın, çəkən varsa. Çəkən yoxdur, çəkməsin, çəkmək pis şeydir. Tövsiyə eləmirəm. Ha, çıx görək. Məsələn, Kratos görsün, çəkmir, sap sağlamdır. Düzdür, qar kimi ağdın, o deyildi, o ona görə deyildi. Sindri ilə danışmalıyıq. Çürün özü hardadır, mən o maraqlıdır. Cındır o de, nətər öldürdü ya Broku. Nətər öldürdü ya Broku. Atreus, Sindri'nin burada olduğundan əminsən? Brokla burada barışdılar. Qırılan bir şey birləşdirdilər. O buradadır. Ayda, yazıq ey Sindri. Uşağın üstünə düşəcək sənin günahındır. Sindri. Sindri, mən çox üzgünəm. Yox. Eşitmək istəmirəm, deyir. Üzülmək nədir bilmirsən. Onu Odin'in yanına bırakmayız. Evime davet ettiğin Odin mi diyorsan ha? Evime davet ettiğin hepimizi kandırdı. Ama bazılarımız diğerlerinden daha fazla kandı. Değil mi? Sana her şeyi sundum. Her şeyi verdim. Bacarığımı, dostluğumu, evimi, sirrlerimi, xəzinələrimi. Sən də hər şeyi aldın durdun da, yəni ala-ala getdin. Və əlimdə nə qaldı? Ailəm belə qalmadı. Ayda.
Üzülmüşsən. İşte üzülmə böyle olur bax. Yazıq Sindri, çox şirin personaj idi indi. Nə eləyə bilərik? Biz mi? Biz deyilə bir şey yox deyəcək bax. Ha dedim də biz falan yox. Sadəcə sən varsan. Bədəli nə olursa olsun. Sindri rədd ol get gözümdən. Oh, Sindri söyüş söyən deyildi, Sindri belə söydü. Bunun yanında qardaşı ailəsinin son qalan Atreus gəl. Onu rahat bırax. Ayda bizi silah kimi düzəldəcək indi bəs. Yasını dilədiyincə tut. Ayda. Biz de onun ailəsiydiz. Elə bildim biz de onun ailəsiyik. Elə bilirdim. Elə idik. Ayda. Bir təsəlli evə dönüb savaşa hazırlan. Nə savaşı? Hansı savaş? Nə danışırsınız? Ayda yazıq Brock. Ayda. Çox kədərli oldu ya bu bölüm. Neyse gedək. Elə biləcəyimiz bir şey yoxdur. Bunu düzeltmeye imkanımız değil mi? İmkansız değil mi? Yox, ama Odin ədalətə təslim etdiyimiz daha iyi hiss edəcəm özümü. Ədalət mi? Ədalət falan axtarmırıq. Bunun adı intiqam. Hansı yola girsəm, sonu intiqama çıxır. Bəlkə tək çıxar yolumuz odur. Freya'nın yanına dönməliyik. Geri döndüyümüzdə biz gerçekten savaşa giririk. İş oraya geldi. Necə eləyəcəyəm? Svartalheim'e gidip de Tiro alarken aklımda bu yok idi. İstediğim bu değildi. Brock'u kaybedeceğimi bilseydim. Bilirik Atreus. Bilirik. Hayda. Sahiden de Sindri'nin her şeyini aldık. Üzüntüden ne dediğini bilmir Atreus. Boş ver ya, boş vermeye çalış. Freya'nın yanına gitmeliyiz. Ama Midgard'da kalmak daha yaxşı gelirdi. En azından bir süre. Evet, son 1-2 maceraya atılsak kafamız dağılırdı. Nu kafamız dağılmağına dağılsın ama bir təsəlli. Evə dönüb savaşa hazırlan. Ama məsələ o da axı biz burada her şeyi təmizləmiş ya. Artıq Midgard'da heç nə yoxdur. Ya belə deyim də Midgard'da yeri qalan son əsərlərdir. Əsərləri tapmaq. Görürsünüz əsərlər, əsərlər, əsərlər. Hər yerdə əsərlər qalıb. Bu zonada əsərlər qalıb, bu zonada əsərlər qalıb. Görürsünüz əsərlər. Birini götürmüşəm, birini yox. Burada biri yoxdur vəbşi. Çoxlu əsərlər var da buralarda götürmədiyim. Yəni ancaq qalır gəzmək. Niyə gəzəsən? Niyə gəzəsən ki buralarda? Nə bilim, əsərləri yəni çəkilişdən kənar da yığa bilərəm. Biz əlavə bölümlərdə çox qabağa keçdik də. Elə bil ki oyun tam şey olmamış, yan bölümləri zadı keçdi elədiyi. Bəlkə əsər tapmağa çalışaq görə yardadır. Ya nə bilim, getsəm çünki qarma qarışıqdır, xeyli vaxt gedəcək. Gedək. Gedək, qalmağın mənası yoxdur. 100 metr yazır. Nəyin 100 metri? Nəyin 100 metri? Pota 9 diyar qoncansası. Cinnətkar ruhunu bildiyim o heç. Odinin quzğunlarını öldür. Quzğun yoxdur. Ya bitirmişik də bildiyin oyunu. Bundan artıq nə eləyə bilərəm? Yəni yan görevler. Əsərlər dediyim ki maraqlı olmaz yəqin ki sizə durub əsər axtarmaq.
Buna mı? Boşdur. Boşdur. Biz indi kim xizmət eləyəcək burada belə pis çıxmasın. Təcrübə mövcud. Yəni təcrübə mövcud. Oh, 33.000, 38.000. Atıray, sən nə varımsan? Mən nəyə xərcləyim indi sənin pulunu? Xərcləməyə heç nə yoxdur, təsəvvür edirsiniz? Yəni hamısını qaldırmışıq. Şo yəni. Nəyə eləyə bilərəm? Leviathan baltası eklənti 3-cü səviyyə. Kaos 3-cü səviyyə. Draupnir 3-cü səviyyə. Qalxan. Qalxan anı. 9 diyar röndü. Bu da yəni dibinə qədər. Spartalı öfkəsi hamısı dibinə qədər. Rölik dibinə qədər. Başqa nə eləyə bilərəm? Fisio yəni heç nə eləyə bilmərəm. Heç nə eləyə bilmərəm. Məcbur bura getməliyəm. Sindirin evi. Onayla. Muscle Fame çəkilişdən kənar oynayacağım. Çünki yəqin ki inanmıram sizə maraqlı olar oradakı qırışmağıma baxmaq prosta. Bir təsəlli. Səncə Freya hələ evdədirmi? Niyə olmasın ki? Odin gəldiyi yoldan geri döndü. Süpürgə odasında saxlanan o quzğun olmadan ev qayət güvəndədir. Ayrıca intiqam yolunu müttəfiqə yox deməz. Hə. Artıq həm hepimiz intiqam oldu bu. Zihnimizi bulandıracaq bir tür də yox. Türün və bənim barış özlənməzimə rəsmən kafa buldu hərif. Türün öz... Niyə bu sualı heç kim bilmir ki, tür hardadır? Çünki kəhanətdə tür var idi. Evə gir. Nə tərdə kopyalayıb ey türü? Döndün. Bizimləsən? Gözəl, zaman gəldi. Sorma sahib olmasın, nə zamanı? Diyarları Odin'a qarşı təməlli birləşdirmə zamanı. Tür yapmaya çalışmışdı yəni, gerçək tür. Hər kəs onu sevirdi, amma o bilə başaramadı. O zaman başarsaq iyi olur, yoxsa geriyə kimsə qalmayacaq. Ragnarok qapıda. Odin də yaptığımız hər planı bilir. Evet, artıq düşmanı şaşırtmayız. Allah Asgard'ı tək giriş yolumuz var, o sizə girməyi unutdum. Unutun səssizə girməyi. Jalahorn, hə. Bu da Tür'un tapınağında girəcəyiz demək. Buradan. Asgard'ın suru da burada. Aradakı bölgə Odin ve Enherlər qurunun əlində. Qrupunun. Yəni, bizə də ordular dolusu əsker lazım. Bulabildiyimiz qədər çox həm də. Odin'in ummayacağı qədər. Sadəcə suru ulaşmaq üçün. Gedik açmaq üçün sürtür bulmaq lazımdır. Ratatos qrupunu verdi. Bu nədir? Nəyin yumurtasıdır bu? Üçümüz gedərik. Baxacağım yer bilirəm. Harika, müttəfiqlərə gələlim. Kimləri bula biliriz? Helheimə gedək. Ölülər ordusunu ayartmaya çalışıram. Mən də Alfheimə dönüb elfləri birləşdirərəm. O qədər kolay yəni. Asırlardır savaşdan elflər mi birləşdirəcəksən deyir. Alfheimdə bayağı populyarım deyir. Peki sən, Vanaheim mi? Evet. Sigrun'u bulub Hürvarkillərini toplamaya. Midgard'ın ordusu yox. Niflheim və Jotunheim'in da geriyə tək Svartalheim kalır. Oraya mən gedərəm. Sindri deyir. Sindri? Əminsən? Dedim gedəcəm. Oha! Tüklərim biz-biz oldu. Freya öylə olsun. Bunu da bizə verəcək, hə? Hamımıza bol şanslar. Biz Freyəcəyik. Nəsə, Odin'in peçinə qoymağı gedirik nəhayət. Freyr getdi elfləri birləşdirməyə. Freya getdi Vanaheimə Valkürrəri axtarmağa. Sigrunu və Valkürrəri, bizim öldürdüyümüz Valkürrəri. Ruhlara qayıtdı. Ruh şəklindədir Valkürrər. Köhnə Valkürrəri, bizim döydüklərimizi. Son atəş devini bulmaq üçün də o. Muspelheimə gedirik son atəş devini bulmağa, sürtürü tapmağa. Biz gedirik sürtürü tapmağa, Sindirə gedir Svartalheimdəkiləri ayağı qaldırmağa. Oha! Oha deyirəm bu bölüm, biz sizinlə epik olacaq. Biz sizinlə elə 40 dəqiqədə oynamışıq, indən sonra bir 40 dəqiqədə həyəcan var deyim sizə. Prosto Ratatoskurun verdiyi yumurta nədir, mən onu başa düşmədim. Muspelheim potasıdır o. Onsu da varımızdır o. Ya nə deyim? Muspelheim. Pota. Yo, pota başqa şeydir. A, buralar açıldı, nə zor. Hara getməliyik bura? Yol. Gedək də. Burada görəsən quzğun var idi.
Məncə burada quzğun olmamalıdır. Niflheim'dadır quzğun. Yoxsa var. Birden baxacaq biləcək də. Sürtürün yerini bildiyini söylədim. Ha, Thor'la Muspelheim'deyken məbədində sırlarını öyrəndim. Thor mu? Endişələnmə, oraya girdiyimi görmədi. Narahatlığım o deyildir. Baxın, Sürtür bulunca karısı Simmar'la birləşmək ikna etməliyik. Birləşmək mi? Evet. İkisi birlik olunca... Döpüşüləndə də. Az qardı yakacaq devasa bir canavara dönüşəcəklər. Vay anasını deyir. Sürtür'ün arvadı var, buz devi. 100% Niflheim'dedim. Sürtür'de alov devidir. Bunlar birleşende bir tane varlığa dönürler, hansı ki Asgard'ı məhv edəcək. Özür dilerim. Helheim'de Hrvatsiyalı'ya görüşmeler konusunda bazı şübhelerim var. Ölülerden biriyle konuşursa uzlaşmaya daha açıq olabilir. Mimir. Lazımsan. Ölmək hünərdən mi sayılır ha? Eh, baba oğul bensiz de yapabilir deyən usta. Sakıncası yoksa kardeşim. Çok sağ ol. Size yetişirik. Elə havada... Aa, bildim. Şu uzaktaki Sürtür'ün demirhanesi galiba. Aa. Uyda, epikliğe bak ya. Demeli söhb... Bir siz niye Mimiri geldi apardı xiyar, qara? Apardı ki, deyir ki, şeylerin ölüler ordusu yığmağa çalışırlar Helframe'den. Helframe'den o ölüler ordusunu deyəsən şeyle danışmalıdır. Yekə o quş yoxdur, nəhəng. Deyəsən onunla danışacaq gedib. Axı o diyarın baxıcısı odur. Gedib ondan ordu istəyəcək Odinə qarşı. Ölüler ordusu. Deyir ölü ilə danışsa daha yaxşı olar. Mimir axı ölübdür. Dirildiblər onu prosto. Başını dirildiblər. İf so. Ona göre götürdü apardı ki o danışsa daha yaxşıdır. Deməli gedək də gedək. Buna yanmış quş var orada gözlə. Sürtür'ün karısı. O harada? Niflheim'de deyəsən. Galiba. Dedim de Niflheim'de. Bir de oraya gidəcəyik. Bu yox. O birisi. Yandır görüm buranı. Bir de Niflheim'e gidəcəyik ki arvadını tapaq. Elə onda da cinnətkar öldürərik. Küləyə doğru girilərsək dəmirhaniyə görə bilərik. Düzə çeyri Asgard külçəsi. Neysə buna da şükür. Gidək. Buralarda nə var? Ölünün şeyi. Pişiş kapını açmış. Bu ne daha? Gözle, döşə. Döşə məzahir. Döşə, döşə. Döşə dana, döşə məzahir. Başka, başka kim artıran var? Sağ görüm, ay sağ. Gel bura görüm. Şu, bu da belə. Acaba kehaneti gördüler de, dirilmek için diyarlarına kapanmaya mı seçtiler? Mümkündür. Umarım Ragnarok'un neden olması gerektiğini anlayarlar. Neyse, Ragnarok hala başa salmak onları lazımdır. Ya da yüce bilirler kehanetten, ona Trey soruşur. Ki gören neyle... Aa! Odin'in quzğunları bir denesi burada. 9 diyar qonçası, pota mücadeleri. Bu heç bunu bildim. 5 dənə deyəsən. Yox, 15 dənə. 5 hardan çıxdı lan? Nurnir sandıqları. Aa, quzğunun biri buradadır, biri də Niflheim'dədir. Pisə başa düşdüm. Quzğunun səsini eşidirəm çünki. Bax şuraya. Solda hortaq var. Hortaq nə? Aa, bıy, başa düşdüm hortaq. Dən, yadımdan çıxartmayın. Quzğun var burada. Quzğunu öldürmək lazımdır. Quzğunu öldürmək. Aa, bu nədir? Hə, xortağın poxlardansa. Bu belə, belə, belə. Oy, oy, oy. Oy, oy. Döşə. Döşə, döşə. Döşə ona, döşə atırıq. Baba, xiyara bax. Xiyara bax, hara qaçsın amıq. Bu da belə. Vaxt dondurma söhbəti yaman işimizə işləyir, deyim. İşimizə işləyir, hə, işimizə işləyir. Qəşək. Qəşək, eşitdiniz o cümləni, işimizə işləyir. Bəli, yadda saxlayın o cümləni. Başqa, qalib dəmərhanə laf şəlaləsinin ötəsində. Ən səsi, buraya öncəki gəlişimdə xəritasını kafama çizmişimdir. Aa, uşaq beynində kehanətdən xəritə çizib hardansa nə tərsə tapıb. Dağıq görün, bu nədir bunun arxasında? Bir şey düş stulun üstündən. Qovacam sən yoxsa bir otağa tək qalırsan yine.
şeyə bax yenə çıxdı. Fu. Olmaz onun üstünə çıxmaq. Diyanəyə quzğunun səsini axtarıram mən. Yaxşı dur stuluna, ya, qıraqda bax sakitcə. Lan quzğun arxada qaldı. Hə, buna bax, uğraşa bax. Ho-ho-ho-ho, uğraşa bax nə tər arxada qalıbmış. Deməli deyəm, biz hara gedirik? Bu tərəfə getməliyik. Bu tərəfə getməliyik. Bu tərəfdə yol varmı? Bu tərəfdə yol yoxdur, incə baxdıq. Buradan belə mənzərəli lava şeyləri var, səhraların dağları. Burada yekə daşlar. Burada bilinmir nə? Burada nə? Burada nə verir bizə? Burada heç nə yoxdur. Burada da heç nə yoxdur. Mən elbirdim oradan keçid var, içəri girəcək. Buradan gəldik, bura gedirik. İşte bu qədim sadə. Bura gedirik deyəndə buradan. Surtur hazır olmalıyız. Bizə yardım kehanət simmarla birləşəcək. Diyor ama kim bilir şu an nə hiss edirlər. Əzəlli varlıqlara boyun əydirməyə mi kalkışacaqsan? Bilmirəm. Onlarsız bu savaşı kazanmayız, deyil mi? Neyse, deyir ki, elə ehtimal var ki, Surtur razılaşmasın bizim tərəfimizə çıxmağa. Bu da deyir ki, baş əydirəsən sən şeylərə, varlıqlara, ilkin varlıqlara. Çəkiş səsi eşidirəm, ola bilər yaxınlarda da, gözdə görməyin. Çəkiş səssiz adı nədir? Mən burada sandıq gördüm, bu deyir çəkiş. Buna bax. Aha. Deməli bir bu, bunu bildik. Bu məlum məsələ, bu... Aha, qəribə səs çıxır, ona səs deyilə. Bu bir. Bu bir. Oo, bu biraz çətin olacaq deyim sizə. Səs hardan çıxır? Bir şeyin mədəsindən gəlmir yəqin ki. Mühür oku ilə də olmur qalba deyir, hə? Deyəni? Aa, başa düşdüm. Bu da şey söhbətidir. Alınmaz ama ha. Yox, alındı, alındırdım. Haqqı alındırdım. Nətər elədim onu bilmirəm. Bunu da, bunu da, bunu da. Bak, belə eləmək lazımdır. 1, 2, 3. Bir dənəsində bura veləndə bak, belə keçirir. Biz bunu da bilirdik. Az görün buradan nə çıxacaq. Məncə buynuz. Ya? Yo, buynuz da çıxmadı. Parçalanmış run. Digər şeylər demiyorlar, hamısını almışıq da götürmüşük. Bu nədir? Svartalheim dayanıqlığı. Svartalheim dayanıqlığı bizə nə verir? Qısa savunma şansı. Neysə lazımsız şeydir. Bir şey var qabaqda. Hazır ol. Alev fantomu. Aha, pofa düşdük. Bir şey yap. Sən nik deyil fantom. Bir şey ekrana yapışdı gəldi. Şirket buradan. Oy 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 oy, belə eləmək olmaz. Fantom. Amıq. Ay da elə, səhv elədim. Yaxşı, sakitcə məhz dur. Bir şey düz ekran içine girip ya. Aha, mənim nə varım indi bu pişiklə, ha? Aha, nə vardım bilmirəm, kimiz də vurduq deyə. Ona sayılmadı. Bu da belə. Aha, alınmadı. Üçüncüsü ardadır bu arada. Üçüncüsünü tapmaq var. Gözlə, bildim, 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 bildim. Üçüncüsü ardadır. Üçüncüsü ardadır, mən sizi tərpətmə ekranı. Dəymə ekranı. Aha, gözlə, uy, bağışlayın. Mənim səhvim. Aslında hamısı mənim səhvim olur da, yəni çünki mən oynayıram.
Məs ekrandan çəkil. Nəhlət şeytanı, ağzını sox. Qıraqdan baxmağı yenə bir məsələ. Qıraqdan da baxmır. Monitorun içində immersiya istəyir, başa düşürsüz? Monitorun içində, oyunun içində olmaq istəyir. VR açıq alacağım ona pişiklər üçün. Arada çıxan zat tutsun VR'da. Nə olacaq ki, realda olmaz belə. Cüngarikləri arada tutmaq istəyir. No, cüngarikləri bucu aradan çıxarmaq lazımdır ki, məsələ verib. Alejandro onun zadı. Amma etibarlı əllərə. Başa düşdüm. Aa, lap əvvəldən. Vso. Qəşək. Gəl bura görüm amıq. O da belə gir. Yenə girdi. Bu da belə. Yaxşı iş çıxartdıq deyir, hə? Bayağı tərləmişəm deyir. Nə verdi mənə? Windel varsın və tətə kasırğası. Bu nədir? Bu bizəki bu da. Havadan vurmağı. Yox. Bu nə verir bizə? 4, 5, 2. 4, 2, 5. Yox, mənasız da axı. Yəni bizim üçün azından mənasız. Bizə hasar lazımdır. Bosslarla dalaşanda onsuz da sərsəmlətmə falan söhbətə çox da tınlamır boss. Kırıq kapıdan az qaldı. Kırıq kapı arada görsən sən. Ha, buranı deyirsən, başa düşdüm. Bir şey get. Məsə get. Məsə sözə qulaq as. Kəsin odur deyir. Sorarız deyir. Kim deyir hala, hanı? Sən kimisə harada görsən. Çoxlu qılınclar görürəm. Buna bana epik yerdir. Xəritə güncəlləndi. Surtur'un dəmirhanəsi. Aa, ona bax, orada bax. Bax, kimsə dayanıb. Adamı oxşamır, çox eybəcər varlığı oxşuyur nəsə. Demək ki, dalaşacaq indi bizlə. Qılınclara bax, hala. Salam, Surtur. Quzğun səsi gəlir. O bizi yola verir, yoxsa eşitmir. Dayan, quzğunlar Niflheim'de deyil. Məsələ, get də buradan, pabra çıxın olar. Dayan, quzğunun səsini eşitirəm. Bunu buradan ben bırakmış, öldürməmiş gedə bilmərəm. Harda? Səsini eşitirəm, özünü görmürəm. Surtur'un yanında deyil yəqin ki. Ümid edirəm. Siz birinci quzğunu öldürmək istəyirəm ki, bilmək olmur da oyun hara aparacaq, bizi nə tərə aparacaq. No, mən inanmırdım ki, Odin'un quzğunları buradadır axırıncısı. Mən Niflheim bilirdim. Onda mən səhv bilirmişəm. Yara çıxdı. Ay, nəhlət şeytana. Yer tapmışsan sən girməyə. Klaviyatorun düz yanına. Deyən, deyən, kəs səsini, mən mızıldam orada. Yox, deyən, dayan, deyən. Qoy dəqiq əmin olum ki, buralarda deyil, imin yuxarıdadır, Surtur'un yanında. Ya Surtur'du, ya kimdirsə də, nədirsə orada ha. Nədəz? Nə var, mənə hələ şikayətlənir. Yox! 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 Sən ağ edirsən, bax ucu. Bax ucu ağ edirsən konkretdə. Bax, getdin o bir otala. Bir sizə desəm, bu pişik arzaqdan nə eləmək istəyirdi indi? Arzaqdan PlayStation'ı tokdan çıxarmaq istəyirdi. Demişəm, ax, məndə aralıdır bu dəqiqə kabel. Gördüm. Quzğunu gördüm. Qəşək! Niyə yazmadı mənə? 48-ci quzğunu öldürdün. Все, quzğunların armağanlarını aç. Все.
Quzğunları xilas elədim hamısını. Qəşək. Getdik sürsürün yanına. Növbəti bölümdə ya da ki bu bölümdə gedəcəyik bir də şeyə. Quzğunların sandığını açmağa. Salam Mölök. Bu kimdir yanıq? Salam. Biz ateş devini axtarırıq. Gidin buradan sürsürdü. Oy bülə. Ruh yiyən. Nə oldu yenə? Bax, öncə şunları həll eləyim hələ. Bir dənə. Dayan, ruh yiyən niyə çağırdı ki bu? Yenə mi? O, odalar, adam diyarın koruyucusudur, əlbəttə savunacaq deyil. Dayan, sürtürün şeyləri də sürtür idi o. Biz axı sürtür yazmışdı qıraqda. Hələ ikincisinə bax. Dragur solda, nu məlum məsələ. Ay, dayan, dayan. Bu da belə getdi, hə? Getdi mi? Amıq! Bu belə. Atres yanırsan deyir, nu hiss elədim yanıram. Gördüm də belə temperatur qalxdı bir anlıq. Ox, nə qış elədi. Davay, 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 davay. Dayan, sürtür nəsə nastroyniyası yaxşı deyil. Bəlkə Atreyn dediyi söhbətdir. Deyir axı sürtür arvadınla bu dəqiqə arası deyib. Onlar bir də təzdən birləşəndə şey olur. Sən de. Birləşəndə onlar varlığa dönürlər yekə. Birləşməsi üçün də barışmalıdırlar birimizə əgər küsüblərsə. Onun zatı iki dənə ruh yiyənin şeyini götürdük. Materiallarını. Aha, cındıra bax. Döy onu Atrey. Mən material yığıram ona kimi. Aha, nazarlıq efsunu hiddət nimətinə verdi mənə. Spartalı öfkəsi hiddətin sağlığı və öfkədən çıxma bədəlləri böyük ölçüdə azalır, amma hiddət halındaykən iyiləşmə oranı da azalır. Ya, sərf eləmir. Sərf eləmir. Deyir, şey daha tez yaxşı az sərf eləyir aktivləşdirməyə. Amma eyni anda da can az sağalır. Sahədən sürtürsə bunun hesabını verəcəkdir. Dediyin kimi, ona ehtiyacımız var. Ha, yenə gələcək, yenə şapalaq qoyacaq, yenə dalaşacaq, hə? Amıq, sürtürsən sən. Sürtürdü, adında sürtür yazmışdı. Prosta nastroyniyası yoxdur. Kömək eləməyəcəm. Sən kimsən? Axtardığınız adam. Yəni, ondan qalanlar. Niyə yardım eləmirsən? İstəmirəm. İstəmirəm deyir. Uy da ona bax. Dragor oxşur. İzah elə. Öləcəyik deyir. Öləcəyiz. Haqlısın. Çünki uğrunda yaşayacağın çox şey var. Mənim deyil. Aşkımın var yəni. Nə anlamı var bəs ki? Burada oturub ölümü bəkləmək üçün mi Simmara mı ayrı qaldın deyir. Birləşərsəniz azından, ən azından təkrar bərabər olarsınız. Zatən bərabərik. Qalbi məndə. Uy da. Mənimki də onda. Çox olmasa da bəs eləyir. Amma daha heç aşıq oldun mu? Gözəl hissdir. Arvadının qəlbi bundadır. Bunun da qəlbi arvadında. O zaman Odin qalib gələcək və Asqard dışındakı tüm diyarlar yerlə bir olacaq. Bəli. Ölməsi lazımdır. Katılıram, amma sən nasıl oğlunu fəda etmirsən, mən də aşkımı etməm. Bağışda. Deməli bunlar gəl. Dur. Qılıçlarına baxa bilər miyim? Oho, qılıçlara marağı artdı gözdə. Qılıçlarına baxa bilərəm deyir. Sürtür dəmirxanəsi, axı dəmirçidir sürtür bax. Qılınclar da alov qılınclarda başqa diyardan çox maraqlı gəlir ona. Bəlkə də o düzəldibdi, kim bilir. Qadim bir ateş barındırıyorlar deyir.
bu topraqlardan deyirlər. Fərqi yoxdur. Nağardı, gücləndirir qılıncları. Ya buna güc verirlər. Yəni oldu. Evet. İşə yaraya bilər. Necə? Onları buraya qoy. Və sizin canavarınız olum. Amma sevdiyimi bu işə bulaşdırmayın. Kəhanətə görə ikiniz birləşməlisiniz. Əminsən? Uğrunda yaşayacaq nəyim var? Mənim yəni, o özün deyir. Ha, deyir sizə kömək eləyərəm, amma mən burada olmaz. Gəlin arxamıza. Aa, deyir ki, qılıncları, burada deyir qədim atəş var. İşə yaraya bilər qılınclarda. Qılıncları qoyun sinəmə ora, mən sizin canavarınız olum, yəni sizə kömək eləyim, sizinlə birləşim, bir yerdə gedək. Amma deyir, aşkımı bu... Nərəyə? Dünyanın qıvılcımına. Yəni, Niflheim və Muspelheimin buluşduğu yer. İlk diyarların ortaya çıxdığı məkan. Kapıyı aşmanız zor, deyilmi? Hohohoho! Vay canına! Əritdi qapını. Sürtür. Hələ mənəm. Yürüməkdən daha yaxşıdır. Dünyanın qıvılcımında bizi nə gözləyir? Büyü. Əzəli şeylər. Yəni ilk yaradılış. Onlarla kılıçlarına və kalbimlə cümbüş olacaq. Nə olacaq? Gümbürdəcəyim. Yer yerindən oynayacaq. Bayılacaqsınız. Peki döşününüzə nə olacaq? Bilməm dönüşünüzə. Bilmirəm. Artıq mən olmayacağım. Amma sən, yəni gələcəkdəki sən, Asqard'a saldıracağın zamanı nasıl biləcəksin? Boru sizdə deyilmi? Haa. O zaman sorun yox. Oh, gözdə sandıq var burada. Sürtür, o orada mıydın? Zamanın başlanğıcında yəni. Haa. Necə bir şeydi? Gürültülü. Uy, daha gözəlliyə bax. Evet, işdə gəldik. İki dünyanın birləşdiyi yerdir, Muspelheim. Dünyanın qıvılcımı. Nə? Nə gözəlmiş. Dünyanın qıvılcımı. Qarşıda görüşürüz. Nədənsə kolay oldu, deyir. Odin, Jahornu bizdə olduğunu bilir. Maskenin səndə olduğunu da. Brok'u öldürüncə savaşı başlatmaq üçün sürtürü arayacağımızı da. Başqa seçinəyimiz varmı ki? Yox, onu da bilir. Görün nə gözəldir. Amma mavi Niflheimlə qırmızı Muspelheim birləşdiyi yerdir. Nə zor yerdir. Nə gözəl mənzərədir bu. Sürtür dedi, sizin canavarınız olar, amma maşqımı bulandırmayın bu işə yəni. Normalda dediyim kimi, Asqardı məhv eləmək üçün arvadınla birləşməlidir bu, aşqısından. Aşqitosundan. Birləşməlidir bu Sürtür. Bir dənə yekə varlığa dönüşüb, Asqardı məhv eləyəcələr. Amma özləri də öləcək. Və şey onu deyir, Sürtür onu deyir, deyir biz öləcəyik yəni. Yəni şey olsa, istəmirəm arvadı ölsün. İstəmirəm arvadım ölsün dedi yəni Sürtür. Mayanaca. Və deyir, Odin da bilir ki, biz Sürtürün arxasıca gələcəkdir. Mənə nəsə bir pox çevirəcək. O da necə zor mənzərə deyir. Deyil, televizor 4K deyil. Bu da 4K'da baxmaq siz nə olar? 4K ya 2K'da. Nəsə, qılınclar maraqlı. Mənə çox maraqlıdır ki, bax, qılınclar nətər bu mifologiyaya uyumladındır da. Yəni... Deyir, nə bilim, bəlkə kəhanəti pozacaq şeylər elə bu qılınclar olacaq. Acələniz yoxmu sizin? Var, prosto kəşf eləməyi sevirik. Şeydi, bəlkə kəhanəti pozan elə bu qılıncları olacaq. Necə ki, Kratosun taliyini bunlar məhv elədi, elə bunlar da düzəldəcək bəlkə, kim bilir. Burası. Ya Sinmara, ən azından bir danışsaq. Yox. Onu dərindən yaralar bu. Sənə olanları bilmək yaramalanmazmı? Bazən birini sevmək. Daha az acı verəni seçməkdir. Heç məntiqli deyil axı. Ona ilişməyəcəyinizə söz verin. Söz verin ki, ilişməyəcək. Sözümüz söz.
Sürtür, kılıçları sana saplamaq yeni səni yaratmaya yetəcək mi? Simmar'ın kalbi soğuqdur. Güzel bir soğukluk. Ateşin babanın kılınçlarında olacaq. Aa, Sürtür'ün ateşini kılınçlara əlavə eləyəcəyik. Sürtür bir dünyada, kılınçlar bir dünya. İki dünyanın silahını istifadə eləmiş olacaq. Mən və kılcımın ateşi kalbə yetərincə nüfus edersek işe yarayacaq deyir. Ayda gedə baltaya da arvadını soxaq da belə pis çıxmasın. Çox zor olar. Pekala. Nəticədə Kratos'da birləşəcəklər ikisi də. Amma nə mənada birləşəcəklər? Bir adam altında birləşəcəklər də. Yəni bir içsə olmayacaqlar da. Biri silahda olacaq, biri öbürsü silahda. Nəticədə bir yerdə olacaqlar və birləşib ölməyə ehtiyacı qalmayacaq. Yaxlaş. Yaxlaş neydi Allah? Türk dilini vapşədən yani yaxlaş. Amma biraz Odin oxşayır bu nəsə. Bu da Odin deyil təsadüfən. Ama yok, kalbi var axı şeyin. Bo, ne var? De, hara getdi? Bo, hara getsen? Demeli, yaradılış zaman, dünyaların yaradılışı Sürtür'le Simmara var idi. Kılıcdar. Kaç. Qaşdan amma pox balası kimi oturmuşsan yanımda. Yapışmışsan. Pox balası nədir lan? Sıç oğlu sıç. Acıtacaq ha deyir. Oha. Yəni də acıtmağını acıtacaq da. Oha. Sürtürün ateşi. Gözlərdə deyəsən dəyişdi işarələr ha? Yoxsa mənə elə gəlir. Asıl acılı qısım başlayır indi. Mənim ateşim, onun qalbi birləşdir, Ragnarok doğsun. Şimdi deyir, Ragnarok'u başladırıq. Uyda. Onun ateşi, qoymadılar belə birləşsinlər ki. Belə olsa bu öləcək, arvadı ölməyəcək. Nə oldu bu? Nəsə gülə gülə öldü, dem xoşuna gəldi. Ateşini ötürdü qılınclara, səncə nə qədər sürər? Sırazı çıxacaq, bax indi bax, yekə şişə boyda. Bu nədir? Valkürlər. Ah, Valkürlər. Odin'in iki tane valkürü var idi o. Valkürlər! Odin yollamışdı deyir. Ay sizi amıqlar, Hiris ve Mist. Gel görmə, sizin kimi 12 tane şey öldürmüş həmi mən. Elə siz nəsiz? Haa, siz amıqsız, siz məndən dalaşmağa gəlmişsiniz ha? Haa, siz kimsiz? Siz nə pox olmuşsunuz? İki tane şey, grill gəlibdi mənə şeydə Asgard'ın grillərindən. Aha, növbəylə, növbəylə. Yaxşı. Gəlin növbəylə, mənə problem deyil. Aha. Gəlin. O yox belə. Yüce baba, bizə güc bahset, sənin için. Tanrım, ah! İt kızı it, yüce baba için nədir? Yüce babanın... Sən bittin uşaq. Baba, çabuk! Buna bak işarə yarandı. Atırı şapalaqlayırlar ona bak. Qaşak. Sürtür bizə yardım eləsən olmaz mı? Aha. Gəl az bura. Gəl ə, sən uşağın... Uşağınla nə işin var ə sənin? Vaşa çıxar qılınçları. Aha. Aha, ala. Al. Bir dənə də belə. Bir dənə belə. Pişdi mi qanətlərin? Grill oldun mu? sən nə sən? 12 dənə Valkürün yanında siz nə poxsuz? 12 dənə Valkürü döymüşəm. Əfsanəvi Valkürləri. Ay, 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 ay. Can götürürdüm gəl. 12 dənə Valkürün yanında siz nəsiz? Burada... Ay, dədi, səhv götürmüşəm bunu. Mən də deyirəm burada niyə çox şey. Spartalı öfkəsi yox. Hiddət lazımdır bizə.
Detduq. Şak şuk, şak şuk. Atsa, nu, can doldurmaq deyil məqsədin, o yenə də, yəni biraz döymək. Mist, qardaşım, qardaşım, bacım. Sağ çivə! Ay, niyə qalfanı vurmadı? Aha. Buna bax, dan indi kişi qızları, kişi qırığı da buna. Yücə babanın, yücə baba... Bu içinə bəhməz. Dayan, az, sox içinə, bəsdir. Yücə babadan zat şey eləyirlər, hain vələtlərə. Yenə. Yücə baba, bizə güc bahs et, sənin için. Poxvızı yeyin, hə. Poxvızı yeyin, hə. Yücə baba zat. Aa, buna bax. Hər dəfəsində şeyləri səviyyəsi... Sən amıqsan, Kratos. Aha, buna bax, hər dəfəsində döyüş paterni də dəyişirik. Fikir verin. Baba, imdad. Dəyən, sən babanın da gözlə bilən bir... Ay, dayan, baban gələcək sən. Ay, dəyiş də fokus. Aa, uşağı qaldırmalıyam. Qaldıq amıq. Olmadı ki bu, siz nə qarsız bax. Mən bütün güclərimi işlətdim axı, mən sərf eləmirəm. Ayda, Yaxşı danışmayım, sakit durun. Aha. Ayda, səhv işlətdim, nəysə, işlətmək istəmirdim bunu. Bunu deyəsən işə yarayacaq. Aha, davay. Uyda, nə qarır, al. Bu, ek. Qaşım imbelmi. Davay, qəzəb. Bu da can, şey, hə, ayıya döndür, davay. Vur, dişlə, qəşək, növbə ilə. R1. Ay, yox, R1 o deyildi. Ay, R1. Quick time eventlər əlavə elbirə, ala. No, prosta elə deyil də, biraz fərqli. Bu biraz hardcore deyil də. Oh, qənət getdi. İkisini də eyni anda öldürürlər. Ata bala, ayı və şey. Gör nə epik səhnədir. Hrist və Mrist. Hrist və Mrist pox oldu ikisi də. Ölüm haberləri az qarda tez ulaşır. Ümid edirəm. Nəyəsə, mənasız bir iki Valkür. Oldu mu? Bor aləbi, orada mısın? Deməli, uyda nə babat öldürdü yala ata bala ikisini də. Deməli, bura quick time eventləri əlavə elbirlər. Quick time, QTE. QTE də bilsiz nədir? Bu düyməni vaxtında bas, yoxsa öləsən söhbəti. Əvvəlki God of War'da çox idi onlar. Amma orada nə tər idi də? Bu qədər bağışlayan deyirlər. Yəni, biz düyməni səhv vurdun, ölürdün. Ya çox bir pis fəsadları olurdu. Burada amma elə də deyil. Burada bir ikinci şans, üçüncü şans verirdi. Rahat idi burada. Uyda. Bu onu göstərir ki, trendlər zəifləm... Şeyə tərəf... Hardcore-dan daha çox softcore mu deyək ona? O tərəfə tərəf gedir trendlər görünür. Yəni, oyuncular daha az əziyyət çəkmək istəyir. O, sürtür. Deməli, söhbət nədir? Bu öz atəşini... Normalda birləşməlidirlər. Atəşlə buz birləşməli idi. Böyük varlığa dönməli idi. Bu, arvadını öldürmək istəmir deyə. Çünki birləşəndə öləcəkdilər sonunda. Öz atəşini qılınca verdi. Sonra da həmən qılınclarla qızın ürəyinə vurdu. O qızın ürəyi bunda da xarvadın ürəyi. Bir növ alovla buzu birləşdirmiş oldu. Suni şəkildə. Suni mayalanma elədilər. Bu kimdir? Atreya, ala, elə bildim, sürtürdür. Mən Ragnarokum. Oha, məncə də oha. Asqard saldırımıza dəstək olacaqsan. Çağrıyı bəkləyəcəm. Əla. Duydun mu? Tək yapacağımız vakit gəlincə Gjala Horn'u fütüləmək. Musselheim'a dönəlim. Oradakı mistik keçidi kullana biliriz. Çağrı tamamlandı. Vəsio, Ragnarok'u yarattıq. Varlığı yarattıq, indi təzdən şey eləyəcək. Daha vasitəçi olduq. Mistik keçidə dönüb... 15.000, 7.500. Mistik keçidə dönüb Musselheim'ə qayıdıb, daha doğrusu oradan mistik keçidi işə yaradı. İnana bilmirəm.
Ragnarok bizim safımızda sürtürün planı işlədi. Ragnarok deyirəm bizim yolumuzla getdi. Kabul, Valkürlər birazcık tərlətdi, amma şimdi Odin'i bir yerlə tutmuşdur. Sıranın onda olduğunu bilir. Aha. Bir düşün, sən Asgard'a ayaq basacağız və Ragnarok'u gəlib hər şeyi dümdüz edəcək. Odin'in heç bir şansı yoxdur. Zəfər bizim. Groa düzdüymüş, haqlıymış. Groa karşısında fəda etdiklərimizi onu görmədi amma. Belki sadece büyük resmi görebilirdi. Yani büyük şey de. Şey yarayacak değil mi? Bence de yarayar. Yaramalıdır. Fikir verdiniz. Kainatdaki kimi yok. Bizim öz stilimizle Ragnarok yaranma, şey eləməyi, başlamağa başladı da bu nədir? Oha. Ragnarok güclənir. Fikir verir. Soyda ala buralar. Buralar niye rəngi dəyişdi? Hey, usurma bak, deprem öyle bir sarmış ki, sıkıntı olmuş. Qəşəy, dəstək şeyləri. Aha, nəsə, Valkürlərin peçin odun qoyduq, işləmədi. İndi şeydir də, bunlar öldürəcək də biz elə. Oh, çıxdı pox kimi. Mən bu rəqiblərin məntiqini heç başa düşmürəm də. Yəni, həqiqətən ümidiniz var ki siz burada gəlib məni öldürəsiniz. Mən iki dənə Valkürü öldürəndən sonra, daha doğrusu oğlumla. Oğlumla fəxr eləyirəm. Soğuk çivə, hələ buna quşaza da bax. Bu da belə. Soğuk çivə, qənəcad qaldırır. Bildirçin bled. Bu da belə. Bu da belə. Bu da belə, digit. Bu kadarla kalmazlar. Buradan çıkmalıyız. Oha. Haradan çıkmalıyıq? Hara getməliyik? Hə, bura düşməliyik. Elə mi? Elə mi, qaqa? Bu taraftan baba, kapıya geri tırma. Hansı qapı? Ha, tərəfdən. Hə, bir şey başa düşdüm. Deməli, Ragnarok varlıq imiş. Peki, çox savaşa katıldın değil mi? Hiç Ragnarok kimi bir şeyle omuz omuza çarpıştın mı? Çarpıştım. O yaratıq zəfərimizi garantilemiyor, deyir. Haklısın. Ha, deyir, belə bir varlıqla dalaşmışsan yan yana. Deyir, dalaşmışam deyir, prosto deyir, garantiya deyil ki, qalib gələcək. Neysə, mənim teoriyam onda işləmədi. Mən elə bildim, arvada da baltaya soxacaq. Sən de mən tam səhv başa düşmüşəm söhbəti. Bayağıdan özümün teoriyaza danışırdım kişi. Düş aşağı. Aha, dağıdırmış. Bir deprem daha. Böyle gedersə bütün diyar təpəmizi yıxılacaq. Hə, yıxılacaq. Qoy yıxılsın, cəhənnəm yıxılsın. Çox da tın. Muspelheimdə onsuz da yaşamaq mümkün deyil, buna bak. Aha, gəldi amıq. Salam ələk. Elə tək sizsiz. Bəy əfəndi. Oha, siz nə qarmısınız ala? Döşə Trey. Trey nədir ala, Trey. Va. Olmaz axı belə siz nə bilim, yəni siz nə ümidlə, aha, düz atı avalın içinə. Düz siz hansı ümidlə gəlirsiniz bura? Mən onu bilmirəm, yəni başa düşə bilmirəm. Siz məndə runiklər əlbə tez də olur ha. Mən indi fikir verdim. Məndə runiklər çox tez də olur. Güclə, yəqin dolum sürəsi. Dolum sürəsi nə qədəmdir məndə? Yox, elə də çox deyil. Lan 100 üzəridir də yəni. Çox yüksək deyil. Yəqin hansı rolikü götürmüşəm. Dalaşdıqca azaldır vaxtı. Vsyo, burdan. Hara getməliyik, hə, vsyo. Aha, dalaşa-dalaşa gedir ya. Başa düşdüm. Bu da belə. Əslində hiç dalaşmağın mənası da yoxdur. Burası qaç. Ha, buradan deyil. Döyməliyəm kimisə. Yox, döyməliyəm. Digit. Bu nədir belə? Onu döymək olmur. Getdik. Neyse, çox maraqlı söhbət. Göb da olsa maraqlıydı da o. Arvad baltada o. Səssizsin deyir. Yəni həb səssizdir ama bu dəfə fərqli səssizdik. Müharibə günlərimi geridə bıraxdığımı düşünürdüm. Oğlumun savaşa gittiğini görməyəcəyimi ümid edirdim.
Ha, kimlə dalaşırıq? Kalkanını yox etməliyik. Aha. Bu nədir? İndi bu gəh Heimdall'ın şeyləridir, nə? Uçenikləri, ha? Aha. Aha, bunlar vazgeçmək bilmir. Ragnarok gəldi. Azərçin anlamını bilirlər, bir. Dünyanda Ragnarok gəldi deyə indi poğa-poğa qatır bunlar. Aha, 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 yaxşı gözlün, səbir ol. Səbir ol, səbir ol. Sən, birinci bu çubuş. Çubuş da nədir, mal deyinəkdir, bunu öldürün birinci. Bu belə, bu belə getdi. Davay, gəl bura, gəl bura, gəl bura, gəlin bura sizdə. Belə eləyək, dənə, vaxt diyar değişimi. Bu diyar değişimi söhbəti zordur, heç peşman deyiləm şeyləri götürdüyümə. 9 diyar kabzalarınız adı. Balta ekləntisi, nə bilim, fikir verin hamısı şey... İnhellərin ağzına pox. Fikir verin hamısı şeydir, 9 diyar. 9 diyar. 9 diyar, hamısı 9 diyar. Yeni bir şey çıxmadan gedəlim deyir. Harada, gözü yomara gedirik, bak bir şey. Hə, hə buradan o tərəfdə deyir. Oysa buradan biz gəldik. Çaşdı mı? Ha yox, oradan gəldik, bura getməliyik, düz-düz, yadıma düşdü. Onda belə çıxır ki, indən sonra Mısır Heymə sonuna gəlməyə mənası yoxdur. Baba, biz doğru olanı yapırıq. Ragnarok olmaq zorundadır. Bu savaşın bədəli hər kəs üçün böyükdür, daha da böyüyəcək deyir. Sonunda dəyər. Nəm görək də dəyəcək, dəyməyəcək, sonunda biləcək. Hop elə. Buradan da hop elə. Qardaşlarım, necə getdi? Doğru bildiniz, o dangalaq Vanir'in benimle işi kalmadı. Ragnarok çağrımızı gözləyir. Hell ordularda öylə. Qardaşın sağ olsun. Sonuna savaş gəldi, çatdı. Hell'də ölülər ordusunu yığıblar gedib Mimir'lə... Şey, bu nədə lan? Hə, bu heç. Hell'də ölülər ordusunu yığıblar. Temaya baxın. Biz gəldik burada Ragnarok'u yığdıq. Svartalheim orada burada. Midgard Jotunheim onlarda onsuz da ordu yoxdur. Şimdi nereye kardeşim? Tapınağı gitmeden önce biraz vaxtımız var. Hazır olduğunda Tür'un tapınağına səyahəti. Fırsat bir fırsat olabilir baba. Yarım kalan işlerin. Ohoho, ohoho, yarım kalan işlerim. Ohoho. Gəlin Niflheim'e gidək. Quzğun ağacına. Birinci quzğun ağacına gidək. Sonra cinnətkarı öldürək. Sonra gidək sonuncu cinnətkarı öldürək. Kralı. Ondan sonra da gedəyik o sonuncu döyüşə. Yo, bir də Muspelheimdə oynayacağam yəqin ki çəkilişdən kənar. Biraz orada əşyalar yığım, oraları bitirim. Şey eləsin, mənə qəşəng silahlar versin. Ah, Linda, ve bakalım şu baltayı. Birkaç şeylər əlimdən. Oho, indi vay, işimizə yarar sanki. Deyən, indi bunun yerinə bu da, Leviathan balta. 9-cu səviyyə. Sonuncu səviyyə qaldırırıq son döyüşdən əvvəl. 9-cu diyar gücləndirilmiş kalıntı lazımdır. Bu 8-ci səkiz. Davay, qəşəy. 8-ə qaldır. Aha, 9-cu səviyyə qaldıra bilmirik hələ ki. Drapnir mızrağında davay 9-a qaldır. Odin'in mızrağı bunun yanında heç nə deyir. Məncə də. Parıldayan köz. Bunu şeydə ancaq parıldayan köz ancaq şeydə. Muspelheim də böyük ehtimal. Lazımdır. Döyüşə getməmişdən lazımdır əvvəl bunu da yüksələndirmək 9-a. Bunu da 9-a qaldırmaq üçün hansısa yan bölümü eləməmişik. Drapnir mızrağı, 9 diyar mızraq dibi. Bunu heç bunlar 9-dur. Bunda tam piso yani bitdi. Kaosun qılınclarına qalıb bir dənə, bir də burada qalıb. Qalxanlarda başqa nə var? Bunu da qaldıra bilmirik 9-a, alevli köz istəyir. Röndə onsuz da 8-dir, bu da sağlanır. Bu nə deyir ki, silahlar? Burada niyə bildiriş var? Səni biraz daha tutsam, nə deyən? Burada nəsə bildiriş yazırdı, amma nə bildirişi? Ha, nəyəsə eləyə bilərik ya, ilginç. Hansızda bir yeni şey kəşf eləyə bilərik ya, düzəldə bilərik. Kanlı mızraq dibi. Demir axı nədir?
Stellar Nade. Nə deyim? Durum hasarı sərsəmlətmə. Dolum sürələrin ömrü ölçüsü azalır. Budur burada dəqiqə. Alana gəlir. Bin qaldırmağın mənası var mı? Belə bir sual var. Azer yayımız var onsuz da. Pensə yay. Normal oxlar adindən. Dolum sürələrin ömrü. Nə bilim ha. Elə belə qaldırıram da mırta. Gə bunu qaldıraq sona qədər. Gə biraz da bununla gəzək. Heç nə yotun şeylə. Yayınla. Bəs bizə nə istəyir? Bizə nəyi gücləndirməyi deyir? Yəni bizə gücləndirməyi heç nə demir axı. Ürətə bilir. Ürətə bilir deyir, amma konkret bir şey vermir. Zırhda nə var yaxşı? Bunu qaldıra bilmirəm. Tütən köz deyir, özəl əşyalar, kaynaqlar. Bəlkə nəsə var burada? Basit diriliş taş, kaya cücək. Aha. Buna bax, işarə var amma bilmir nədir. Həmən gidiyor musun? Nəsə, quzğunların sonuncu sandığını açırıq indi, gözləyin. Quzğunların hekayəsi var, əslində mən qaçdım. Deməli, burada nəsə bir şey var. Quzğunçu. Aa, bura da açıldı. Bura nə tər gedə bilərik bəs. Quzğunçu var. Quzğunçu quzğunları Odinə bağlayıb qısaca, yəni o quzğunlar öz şeyindən qarşı, iradəsindən qarşı bu dəqiqə Odinə kömək edirlər. Burada runik saldırı olmalıdır, səhv eləmirəmsə. Bundan əvvəlkində də verdi çünki. O, ağır runik saldırı. Yıxım dokunuşu. Oha. 5, 4, 3. Bizdəki nədir? O. Oh, bunu niyə eləmirik? Özdə xalımız da çoxdur. 71 min. Elə qoy bu olsun. 176 saniyə, bu da 81. A, bası saxlamaq var. Burada onsuz da bir dəfə eləyirsəm, fəsə qutarır. Başa düşdüm. Çocuqlarımdan uzaq durun. Quzğunçu, budur quzğunçu. Quzğunçuyu alt et. Quzğunçu budur. Hara gəldi o, getdi. Quzğunçu, oha. Quzğunçu buymuş ha, indiyənə qədər. Yenə bir dənə belə varlıqla dalaşmadığımız qalmışdı. Yəni, onu nifrət edirəm bu varlıq növünə. Bura ancaq ox atar. Ha. Aha. Haradadır o? Ayda pis vaxt elədim. Aha, pis vaxt elədim. Çox pis vaxt elədim. Aha, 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 qalxanı tutdan amı Kratosu. Bu çox pis söhbətdir dondurmaq. Aha. Bu da belə. Qulağı iskra verdi mi? Daha sakit dur görüm. Aha, bunun ikinci fazası var. Bunun sonu yox mu lan? Var son olmağına var. Son olmağına var. Aha, aha. Oy, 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 oy. Qaçmağa çalışdım, alınmadı. Boyun kökün buz kəsdi bir. Narim, biraz belə döyək bunları. Ha, mən də... mən sən əsəbi vaxtı nətər çıxırsın üstümə? Amıxsan sən. Hala. Ha, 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 nə oldu? Nə oldu, hə? Bu da belə. Bu belə getdi. Bu yolcuydu deyəsən, hə? Yolcunun bir kitayski versiyası. Hadi dözdə Atrey, gözdə gözdə. Qoyma. Qoyma Atrey. Ha, it qoyma.
Yəni belə. Bir frost fırtınası, hə, elə deyə. Soluq beniz. Soluq beniz nədir? Nə gəlir? Oha, əjdaha! Aa, 5-ci əjdaha uşaqlar. Deməli, burada 5-ci gizlən əjdaha budur. 48 dənə quzğunu öldürəndən sonra bir dənə babel əjdaha öldürə bilirsən. 48-dən tap tərrə, bir dənəsində hələ təzdən tərrəməlisən. Oha, nə qəşəkdə bu. Aha, boğaz. Ay, nə oldu, hə? Oha, bu çətin olacaq, deyim sizə. Oho, nə qəş elədi. Ala, bu yəqin ki, şeylə dalaşmaq lazımdır, bununla. Mən də baltanı aktivləşdirdim. Hələ şey fırtınası da var, burada. Nədir bu, babu? Oha, cana baxın. Cana baxın, ala, su kimi gedirik. Bu belə, ruhsuz savaşçı. Son nə babat getdi, ala, yağ kimi. O mənim elə bil əynimə geyindiyim paltarlar və rölüklərin və o... Nədir o, boğazıma taxdığım şeylər. Əjdarhaları öldür. Davay, bundan qaldı dalaşmaq bir dənə. Bu da fuflodur. Quzğunçu bilet. Bütün başımıza açılan oyunların yarısının səbəbkarı. Bu da belə. Əlinə sağlıq, qardaşım. Quzğunlar, yəni çocuqları da sevindirdin. Onlar üçün nə yapa biliriz? Oha, rolik. Force Bandır qabzası. Düşmanlara qüvvətə geri it və bir koruma aurası sağla. Zor söhbətdir, amma lazım deyil. Bizim iki daha yaxşıdır. Zırh nədir bu arada? Zırh verdi mənə. Yox, nazarlıq. Nazarlıq verdi. Nə nazarlığı? Yarı yadgarı. Yox, bu başqa söhbətdir. Bu mənə lazım deyil. Məndəki hamısı çox gözəldir bu deyilə. Məndəki şeylər, nazar... Nədir bu, niyə şeyləmir? İmirəl... Buna bax, bildiriş gəzər, amma yoxdur bildiriş, mən arım. Ruhları geri gətirə bilirsək. Nəyə ruhlar, nə danışsın? Yara yadı, yara. Hamısına baxdıq axı. Yeni bir şey yoxdur burada. A, bəlkə buralardadır. Hə, burada var Niflheim ədaliyyəti. Başa düşdüm. O da bir dənəsini qaçırmışdı. Maalesef yox deyir. Ruhları bozulmamış olsaydı ola bilərdi. Çarpıtdılar. Sə, yaxşı bir şey elədi, düzdür. Biz yaxşı şey elədik. Nəsə, sə, Odinin gözləri tamamlandı. O da belə. Bura məşq salonudur, bu heç. Quzğunçu. Quzğunçunu da peçin odun qoyduq. Quzğunçu Odinin dəstəkçilərindən imiş. Valkür olmasına əngəl fiziksəl maharətin eksikliyini qurnanana Odin tüm diyarları gözlətəcək gözləri olsun istədiyində imdadına Quzğunçu yetişmiş. Bütün gözlər Odinin gözləri hər yerdə olan sponsoru buymuş Quzğunçu. Əsas odur ki, 5 dənə əjdahanın 5-ini də öldürdüyü tamamladıq. Ana öldü, baba qaldı geriyə. Deş karnını Kratos, sər beynini beriyə. Aha, deyir aşım, Odin'i gedə öldür. Bir dənə Odin qaldı. Hamısı deyir Odin'i öldür. Qısa və net. Mənim siz nə maraqlıdır? Mən buradakı cinnətkarın yanına nətər gedim? Buradan yol yoxdur axı. Buna bax, yol yoxdur. Buradan yol yoxdur. Bəs haradan yol var? Burada da yol yoxdur, burada da bağlıdır. Yəni, görən elə də olmalıdır mı? Mən bura nətər çatım bəs? Qəribədir. Bu nədir, nə qoyun, burada nə yazır? Draqur təlimi. Təlimdir, görsünüz. Bu təlimdir, prosta, yəni heç nə vermirlər. Gümüş vermir, bir şey vermir. Öldürürsən, öldürdükcə gəlirlər, istədiyin qədər. Maraqlıdır.
Yox, burdan yəni nə tər davam eləmək lazımdır? Mənə o maraqlıdır bu dəqiqə. Bunu bildik, burada yeni bir şey yoxdur. Yəni verməməlidir yeni bir şey. Səni biraz daha tutsam, sən pox yiyirsən, məni tutursan, gözləsən kimsən, ne deyən? Vermədi burdan, heç nə. Misselheim də biraz döyüşmək qalır. Başqa heç nə. Bunu bir dənə vur. Bunu onu yəqin ki çəkilişdən qıraq eləyərəm, Misselheimdə döyüşməyi. Başqa nə qaldı? Bir dənə o şey qaldı. Niflheimdə. Burada gələ bilmirəm, bax. Yoxdur buralarda heç nə. Maraqlıdır. Sindirin nevi Midgard. Hazır olduğuna Türün tapınağına səyahət elə. Burada da pota. Pota buradadır. Bakalım tohum bizi Misselheim'i hansı çuğuruna götürəcək. Gedək görək, mənə də maraqlıdır. Mən sırf paltarları gücləndirmək istəyirəm sonuncu səviyyə. Neysə, yox. Pota. Neyse, bölümü burada bitirirəm. Artıq növbəti bölümdə çəkilişdən kənar əlbəttə ki Misselheim oynayacağım. Yığacağım, dağıdacağım buraları. Biraz material toplayandan sonra gedəcəyik Sindirin evinə ki Odinə qarşı savaşı başladaq. Nə səslərdir böyle bax. Qərbə-qərbə səslər çıxır. Eşidirsiniz? Quzğunun səsləridir. Balaca quzğunların, quşların. Ağaçdakı səsləri çıxır. Nəysə, sevinirlər. Yəqin o... Dayan. Mənə niyə xəritədə cinnətkarın şeyi görünür, işarəsi? Buna bax, 9 metr. Ay, işarə qoymuşam şey, Niflheimdə. Nəysə, bölümü burada bitirirəm. Oyun seriyasının sponsoru Kral Games PlayStation oyunları ala biləcəyiniz zor bir online mağaza tövsiyə edirəm. Mən isə sağolaşıram növbəti bölümdə görüşənə dək.